Salam bir daha hörmətli tamaşaçılar. Müzakirə edəcəyimiz mövzuların qısa anonsunu sizə təqdim etmək istəyərdik. Azad olmuş ərazilərə yeni marşrut reysləri açılacaq. Söhbət hansı ərazilərdən, hansı rayonlardan gedir və hansı marşrut avtobuslardan gedir? Bu barədə qonağımızla danışacağıq. Növbəti dövrdə azad olunan ərazilərə səfərlər üçün bilet satışı hansı formada təşkil ediləcək? Biletlər yenə onlayn satılacaq, yoxsa avtobağzaldan əldə eləmək mümkün olacaq? Bu suallar ətrafında danışacağıq. Və müharibələrin birbaşa təsir göstərdiyi maliyyə fond bazarlarına da ötən həftə idi bir daha baxış keçirəcək. İnvestorlar üçün maraqlı olan bir məqam bu həftə nələr baş verəcək? Bu haqda da biz sizi məlumatlandıracaq. Anonsları diqqətinizə çatdırdıq. İndi isə sıra yeni xəbərlərdədir. Bəzi yeni məlumatlar var, onları da təqdim eləmək istəyirik. Bəli, yeni məlumatlar biri, daha doğrusu yeni məlumatlardan biri ondan ibarətdir ki, jurnalist vəsiqəsinin formasının ilkin layihəsi artıq hazırlanıb. Bu barədə Medianın İnkişafı Agentliyinin Kommunikasiya və İnformasiya Texnologiyaları Departamentindən məlumat verilib. Qeyd olunub ki, layihə barədə aidiyyəti üzrə müvafiq qurumlarla razılaşdırılma aparılır. Və Azərbaycan Mərkəz Bankı İdarə Heyətinin yeni üzvləri müəyyən olunacaq. Bununla bağlı yaxın günlərdə bir toplantı olacaq və yeri gəlmişkən söhbət İdarə Heyətinin 3 üzvünün artıq səlahiyyət müddəti ötən ay başa çatıb. Bunlar kimlərdir? Alim Quliyev, Vadim Xubanov və Avtandil Quliyev. Sonuncu dəfə 2017-ci ilin mart ayında Milli Məclisin qərarı ilə 5 il müddətinə İdarə Heyətinin üzvləri seçilirlər və qeyd edirik ki, bunlar Mərkəz Bank sədrinin müavinləridir. Və bəzi yeni məlumatlar da var, xüsusilə də Ukrayna ilə bağlı. Qeyd olunur ki, Britaniyada doğrusu Müdafiə Nazirliyi kəşfiyyat məlumatlarında qeyd olunur ki, Rusiya komandirləri Mariupolu ələ keçirmək üçün lazım olan vaxtdan çox narahat olacaqlar. Ukraynanın qətiyyətli müqaviməti Rusiya qüvvələrini ciddi şəkildə imtihana çəkərək canlı qüvvə və texnikanın başqa yerlərə irəliləyişini ləngidib. Mariupolda əhalinin məskunlaşdığı ərazilərin hədəfə alınması Rusiyanın 1999-cu ildə Çeçenistana və 2016-cı ildə Suriyaya yanaşması ilə üst-üstə düşür deyə açıqlamada vurgulanır. Və Füzuli rayonunda xeyli sayda silah-sursat aşkarlanıb. Bununla bağlı rayon polis şöbəsi məlumat verib və qeyd olunub ki, 9 avtomat, 1 pulemyot, 1 snayper tüfəngi, 1 tank əleyhinə raket, 3 qumbaratan, 7500 müxtəlif çaplı patronlar və digər döyüş sursatları götürülərək aidiyyatı üzrə təhvil verilib. Və yeni xəbərləri təqdim etdik. İndi isə sıra anonslarda vurguladığımız məqamlara dair müzakirə aparmaqdadır və azad olunan ərazilərə reyslərin açılması ilə bağlı artıq xəbər hər birinizə məlumdur. Necə həyata keçirilir, hansı yeniliklər var, bu istiqamətdə danışacağıq. Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin şöbə müdürü Sübhan Əbilovla müzakirəmiz olacaq. Sübhan bəy, buyurun. Hər vaxtınız xeyir olsun. Bəli, buyurun. Xoş gəlmişsiniz. Xoş gördük. Təşəkkür edəm dəvətiniz üçün. Bir neçə aydır ki, artıq işğaldan azad olmuş ərazilərə avtobus marşrutları, reyslər təşkil olunub və son məlumata görə artıq Füzuliyə də bu reyslər təşkil olunacaq. Bilmək istəyərdik ki, müsabiqə elanı olub. Müsabiqədə sahibkarla iştirak edirlərmi, aktivdirlərmi? Bunlar barədə istəyərdik, məlumat verəsiniz. Bəli, sizin də məlumat verdiyiniz kimi artıq biz işğaldan azad olmuş rayonlarımız istiqamətində ötən ilin yanvar ayından başlayaraq Şuşa və Ağlam şəhərləri istiqamətində 4 müntəzəm avtobus üzrə müsabiqə keçirərək sənişinlaşma fəaliyyətinə başlamışdı. İşğaldan azad olmuş rayonlarımız istiqamətində sərnişin daşıma şəbəkəsinin genişləndirilməsi məqsədi ilə müvafiq araşdırmalar aparılır və əhali axını olan, sərnişin axını olan istiqamətlərdə yeni marşrutların açılması barədə qərar verilir və bu istiqamətlərdən biri də Bakı-Füzuli, Bakı istiqamətidir ki, artıq biz müsabiqənin keçirilməsi ilə bağlı elan vermişik. Bu fürsətdən istifadə edərək hüquqi və fiziki şəxslər də dəvət edirik ki, müsabiqə prosesində iştirak etsinlər. Biz artıq sənədlərin qəbulu prosesinə başlamışıq, daşıyıcılar müraciət edirlər. 20 aprel tarixinə dək müsabiqə sənədlərini iştirak etmək üçün tələb olunan sənədləri təqdim etməlidirlər Dövlət Avtomobil Nəqliyyat Xidmətinə. 2 may tarixinə dək müsabiqə təklifləri toplusunu təqdim etmək lazımdır və qeyd edim ki, müsabiqə 12 may tarixində
Dövlət Avtomobil Nəqliyyat Xidmətində keçiriləcəkdir. Füzuli səfərlər necə təşkil olunacaq? Daha doğrusu biletlərin satışı hansı formada həyata keçiriləcək? Onlayn şəkildə əldə eləyə biləcəklər sərnişinlər, yoxsa avtovağzala getməlidirlər və yaxud da hər hansı bir alternativ yollarla bunu əldə eləmək mümkün olacaq? Qeyd edim ki, işğaldan azad olmuş rayonlarımız istiqamətində sərnişin daşımaları xüsusi şərtlər də yerinə yetirildiyi üçün biletlər yalnız yolumuz Qarabağ.az saytı vasitəsilə onlayn qaydada satılır. Burada da məqsəd ondan ibarətdir ki, bilet alınarkən eyni zamanda sərnişinlərin həmin əraziyə daxil olması üçün onlara real vaxt rejimində həmin günə icazələr də verilir. Bununla əlaqədar olaraq Füzuli istiqamətinə də biletlər yalnız yolumuz Qarabağ.az saytı vasitəsilə həyata keçiriləcək. Füzuliyə reyslər bu tendensiya ilə nə vaxtdan təşkil oluna bilər? Mövcud qanvericinin tələblərinə uyğun olaraq müsabiqə keçirildikdən sonra 10 gün müddətində daşıyıcı ilə müqavilə bağlanılır və marşrutun pasportu ona təqdim olunur. Nəzərə alsaq ki, müsabiqənin 12 may tarixində keçirilməsi nəzərdə tutulur. Təxmin etmək olar ki, 20 may tarixinə dək Füzuli istiqamətinə marşrut istismara veriləcəkdir. Bu zamanda çox hansı problemlərlə üzləşilib bu vaxta kimi və keyfiyyətin artırılması üçün hansı addımların atılmasına ehtiyac var ki, bu məsələlər də hesab edirsiniz ki, gündəmdədir və həllini tapacaq? Qeyd edim ki, hazırda biz bu istər işğaldan azad olmuş rayonlarımız istiqamətində olsun, istərsə də digər rayonlarımız istiqamətində şəhərlərarası, rayonlararası müntəzəm sərnişin daşımalarında marşrutların daşıyıcıların cəlb olmasını müsabiqə əsasında həyata keçiririk və fürsətdən istifadə edərək daşıyıcıların nəzərinə çatdırmaq istərdik ki, biz eyni zamanda Bakı-Sabirabad-Bakı, Bakı-Horadiz-Bakı marşrutları üzrə də müsabiqə elan etmişik. Onlar da müraciət edə bilərlər bu prosesdə iştirak etmək üçün. Burada da məqsəd ondan ibarətdir ki, sərnişin daşımalarına daşıyıcıların cəlb olunmasında şəffaflıq və aşkarlıq təmin olunsun. Qeyd edim ki, daşıyıcılar müraciət edərkən onların özləri və nümayəndələri də həmin o müsabiqə prosesində iştirak edərək qiymətləndirmə ilə tanış ola bilərlər. Dövlət Avtomobil Nəqliyyatı xidməti bir layihəyə də start verdi. Daşıyıcı bələdçilər. Kimlərdir bunlar? Hansı fəaliyyətlə məşğul olacaqlar? Və ümumiyyətlə, maraq göstərən, müraciət edən var mı? Qeyd edim ki, Dövlət Avtomobil Nəqliyyat Xidməti tərəfindən artıq sizinlə məlumatlı olduğunuz kimi daşıyıcı bələdçi xidməti istifadəyə verilmiş və artıq hüquqi və fiziki şəxslər, istər sərnişin daşıma fəaliyyət göstərən şəxslər olsun, istərsə də bu sahədə fəaliyyət göstərmək istəyən niyyət olan şəxslər müraciət edirlər. Burada məqsəd onlara bu sahədə fəaliyyətin növləri haqqında məlumat vermək və yaxud fəaliyyət göstərmək üçün hansı sənədlər və hansı mərhələlərdən keçməli olduğu haqqında məlumat verilir. Bununla əlaqədar olaraq vətəndaşlar, hüquq və fiziki şəxslər, bələdçi ət işarəsi danf.gov.az elektron ünvanına yaza 012-514-2751 telefon nömrəsinə zəng edərək hətta şifahi məlumat ala bilərlər. Eyni zamanda öncədən məlumat verməklə daşıyıcılara da təlimlər təşkil oluna bilər. Tutaq ki, kimsə və yaxud da hər hansı bir şirkət bununla məşğul olmaq istəyir və müraciət eləyir. Bu zaman onların marşrutu necə tənzimlənir? Yəni, hansı qaydalara əsasən həmin marşrutlar müəyyən olunur və bu razılıq əsasında ortaq bir nöqtəyə gəlinir? Qeyd edim ki, marşrutlar əhalinin tələbatından asılı olaraq müəyyən olunur. Xüsusilə yeni istiqamətlər. Bayaq qeyd etdiyimiz Bakı-Füzuli istiqaməti üzrə və bir də digər nüanslar ola bilir ki, Bakı-Sabirabad-Bakı istiqaməti üzrə qeyri-müntəzəm sərnişin daşıma fəaliyyəti vardır. Burada bir nizamlıq və müntəzəmlik yaratmaq üçün artıq Bakı-Sabirabad-Bakı müntəzəm marşrut reisinin formalaşdırılması qərarı almışdır. Bununla əlaqədar olaraq Nazirlər Kabinetinin 52 nömrəli qərarı var. Burada demək, daşıyıcıların sərnişin daşımalarına cəlb olunması qaydasıdır. O qaydaya uyğun olaraq həyata keçirilir. Artıq daşıyıcılar istədikləri marşrutlara, istədikləri vaxtda və qaydada deyildir. Yalnız mövcud qanvericinin tələbləri çərçivəsində müsabiqə əsasında cəlb olunurlar. İstər yeni marşrut xətləri olsun və yaxud da daşıyıcı bələdçilər olsun, ümumilikdə götürsək, hüquqi və fiziki şəxslər, yəni və yaxud da sahibkarlar maraqlıdırlarmı bu layihələrdə iştirak etməkdə? Bir də gəlirlidir demək olarmı? Daşıyıcılarla? Bəli, bəli, əlbəttə. Əlbəttə, daşıyıcılarımız üçün burada ilk öncə qeyd etmək istərdim ki, daşımalara daşıyıcıların cəlb olunmasında şəffaflıq təmin olmuş olur ilk öncə.
və daşıcılar özləri bu prosesdə iştirak edərək burada biz müsabiqə şərtlərində şərtləri elan edirik və daşıcılar həmin şərtləri görür, ona uyğun olaraq müraciət edirlər. Artıq qiymətləndirmə prosesi isə müəyyən olunmuş qərar Nazirlər Kabinetinin qərarı ilə təsdiq olunmuş normalar çərçivəsində həyata keçirilir və hər kəs öz istər qiymətləndirmə olsun və onun nəticələri ilə tanış ola bilərlər. Bu baxımdan daşıcılar üçün əlbəttə çox maraqlıdır və daşıcılar da bundan razılıqlarını bildirirlər. Süphan Bey, bu müddət ərzində ən çox müzakirə edilən elə tamaşaçılarımızın da ən çox eşitdiyi söz qeyri-qanuni daşınmalarla bağlıdır və bu problemin agentlik tərəfindən də zaman-zaman qaldırıldığının şahidi oluruq. Əlbəttə ki, məsələnin digər tərəfi də hər zaman özünə uyğun arqumentlər səsləndirir, amma siz hesab edirsiniz ki, bu bir mənalı şəkildə yol verilməzdir və bu tədbirlər, yəni bu istiqamətdə hansı tədbirlər icra olunur və əsas məqsəd nədir? Qeyd edim ki, Dövlət Avtomobil Nəqliyyat Xidməti tərəfindən mütəmadi olaraq Respublikanın şəhər və rayonlarında, eyni zamanda Bakı şəhərində, Bakı avtovağzalının ətrafında qeyri-qanuni sərnişindaşma fəaliyyəti göstərən şəxslərə qarşı mövcud konvensiyanın tələbləri çərçivəsində mübarizə tədbirləri həyata keçirir. Bu mübarizə tədbirləri həm Dövlət Avtomobil Nəqliyyat tərəfindən, eyni zamanda digər aidiyyatı dövlət qurumları ilə birlikdə həyata keçirilir. Çox təəssüflər olsun ki, bəzi şəxslər tərəfindən şəhərin müxtəlif ərazilərindən, rayonlarımızın müxtəlif ərazilərindən qeyri-qanuni olaraq avtovağzal kimi istifadə etməklə sərnişindaşma fəaliyyəti göstərməz halları mövcuddur. Və bu yerlər bizim tərəfimizdən tədbirlər planları hazırlanmış və bu yerlər müəyyən olmuş. Həm öz qurumumuz tərəfindən, eyni zamanda digər qurumla birlikdə mütəmadi olaraq tədbirlər görülür və bu tip qeyri-qanuni fəaliyyətin qarşısı alınır. Və yekun olaraq bir məsələ öyrənmək istəyərdik. Gələn ayın sonundan artıq Füzuli istiqamətində reyslər olacaq. Bəs həmin Qarabağda digər hansı ərazilərdə reyslərin təşkil olunması gözlənir? Belə bir planınız varmı? Əlbəttə, digər istiqamətlər üzrə də araşdırmalar aparılır. Digər rayonlarımız istiqamətində də araşdırmalar aparılır. Hərəkətin təhlükəsizliyi nəzərə alınmaqla ən çox ehtiyac duyulan növbəti istiqamətlər üzrə də layihələrimiz mövcuddur və qərar verildikdə bu barədə ictimaiyyətə əlavə məlumat veriləcəkdir. Süphan Bey, minnətdarıq sizə studiyamıza gəldiyiniz üçün və əlbəttə ki, xidmətin gördüyü işlərlə bağlı nüansları da tamaşaçıların diqqətinə çatdırdığınız üçün. Çox sağ olun. Belə, dəyərli izləyicilərimiz, əlbəttə ki, bu istiqamətdə məlumatları verdik və reyslər hansı formada təşkil ediləcək Füzuliyə və biletləri necə əldə eləmək mümkündür? Süphan bəy geniş şəkildə danışdı. İndi isə keçək digər mövzularımıza. Xüsusilə də dünyanın əsas gündəmi Rusiya-Ukrayna müharibəsidir. Rusiya-Ukrayna müharibəsi dünya bazarında təbii qazın qiymətinə də təsir göstərir və bu təsir nədən ibarətdir? Biz bu haqda sujet təqdim eləyəcəyik. Avropanın enerji təhlükəsizliyində Azərbaycan hansı rola sahibdir? Bu salada əməkdaşlarımız cavab tapmağa çalışıblar. Pərvizin hazırladığı sujeti izləyək. 2020-ci ildən başlayaraq enerji bazarında kəskin volatillik müşahidə edilir. 2022-ci ilin əvvəllərindən bəri təbii qazın qiymətində artım diqqət çəkir. Trading Economics platformasında yayımlanan qiymətlərə nəzər yetirək. 16 mart-15 aprel dövrü ərzində qeydə alınan artım təxminən 50%-ə yaxındır. Statistikaya görə martın 16-sında əmtəə 1 Britaniya istilik vahidi üzrə 4,6 dollara ticarət görürdüsə, martın 30-unda 5,3 dollara satılıb. Aprelin 15-ni olan rəqəmlərdə isə enerji resursunun qiyməti 7,3 dollara dək bahalaşıb. Aprelin 18-ni olan məlumata görə əmtəə 7,5 dollara ticarət olunur. Rusiya-Ukrayna müharibəsi hazırda bazarlarda volatillik yaradan əsas faktordur. Təbii qaza tələbatın kəskin artması ölkələrin alternativ enerji mənbələrinə müraciətini şərtləndirir. Mütəxəssislərə görə karbohidrogen əsaslı enerji mənbələrindən istifadənin aradan qaldırılması artıq dünya ölkələrinin gündəmindədir. Mövcud situasiya karbohidrogen bazarına necə təsir göstərə bilər? Bunun müəyyən təsirləri var. Bunun təsirləri nədən ibarətdir? Bugün neft və qaz sahəsinə yatırım üçün banklardan, beynəlxalq maliyyə qurumlarından vəsait almaq çətinləşir. Çünki bu, onların, o dövlətlərin ki, dünya iqtisadiyyatını ciddi şəkildə, ciddi ölçüdə əllərində saxlayan ölkələrin qərarları istiqamətində bu banklara da təsir edir və banklar burada məhdudiyyətlər yaradır. Hazırda Avropa ölkələri alternativ enerji mənbələri axtarmaqla Rusiyadan təbii qaz asılılığını minimallaşdırmağa çalışırlar. Avropa Birliyinin qaz idxalının təxminən 42%-i Rusiyanın payına düşür və təbii ki, məqsəd olan ibarətdir ki, bütövlükdə
qaz idxal mənbələrini şahiləndirməklə Rusiyadan asılılığı minimumlaşdırmaq mümkün olsun. Qərb dövlətlərinin enerji təhlükəsizliyində əhəmiyyətli rola sahib ölkələrdən biri də Azərbaycandır. Azərbaycan 2021-ci ildə 17 milyard kub metrə yaxın mavi qaz nəql edib və nəql edilən mavi qazın təxminən 900 milyard kub metrə Avropaya nəql edilib və 2022-ci ildə Azərbaycan Avropaya təxminən 10 milyard kub metrə yaxın mavi qaz nəql etmək niyyətindədir. Bütövlükdə Cənub Qaz Dəhlizinin birinci fazasında 10, ikinci fazasında 20 milyard kub metr mavi qaz Avropaya ixrac olunacaq. Bütövlükdə Cənub Qaz Dəhlizinin ötürmə qabiliyyəti 31,5 milyard kub metrdir. Rusiya-Ukrayna müharibəsi fonunda daha çox Avropa ölkəsi Azərbaycandan mavi qaz almaqda maraqlıdır və İsveçrənin də Azərbaycandan mavi qaz almaqda maraqlı olması həm də bir mənbədən və xüsusən Rusiyadan mavi qaz idxalının azaldılması məqsədi daşır. Nəticə etibarilə Ukrayna-Rusiya müharibəsi enerji təhlükəsizliyini gündəmə gətirməklə yanaşı Azərbaycanın enerji təchizatçısı kimi əhəmiyyətini artırır. Gəlmişkən, elə qlobal bazarlarda təbii yanacağın qiymətində, mavi yanacağın qiymətində 3% yaxın bir bahalaşma var. Ümumiyyətlə, həftəyə qısa baxış eləcək, təkcə mavi yanacaq deyil. Neft, eyni zamanda qiyməti metallar, qızılda da kifayət qədər bahalaşma var. Valyuta birjalarında dollar bahalaşır, avro dəyər itirir, funtda da müəyyən qədər ucuzlaşma var. Rus rublunda hələ elə bir ilərləyiş yoxdur. Bundan sonra nə baş verəcək, onu öyrənərik. Və Türk lirəsi də nisbətən dəyər qazanmağa başlayır. Və bütün bunların fonunda əlbəttə ki, maliyyə bazarları üzrə ekspert Seymur İbadov məsələləri şərh edəcək. Seymur bəy, zəhmət olmasa, buyurun studiyamıza, xoş gördük sizi. Vaxtınız xeyir olsun. Salam edir, Seymur bəy. İlkin olaraq istərdik ki, ötən həftəyə bir baxış edək qısa olaraq bazarlarda nə baş verdi? Daha çox bu verilən qərarlar mı təsir etdi, yoxsa yenə də müharibə fonunda biz dinamikanda rastlaşdıq? Keçən il bazarlara, ümumiyyətlə qeyd edim ki, bu il volatilliklə müşahidə olunur və volatilliklə əsas səbəbi ondan ibarətdir ki, yəni başlanmış müharibə, Rusiya ilə Ukrayna arasındakı müharibə demək olar ki, bütün bazarları öz təsirini göstərir. Biz bunu istəyir əmtəə bazarında, istəyir səhm bazarında aydın şəkildə görə bilirik. Yəni, keçən həftə əslində bazarlarda bir o qədər, belə deyim ki, mühüm bir məlumatlar açıqlanmayıb. Amma ona baxmayaraq, həm bayaq da qeyd etdiyim kimi neftin qiymətlərində, eyni zamanda metalların qiymətlərində və digər bəzi xamma məhsulların qiymətində biz volatillik müşahidə etmişik. Mən bu qiymət dəyişimi daha çox volatilliklə bağlı olaraq izah edə bilərdim keçən həftə. Seymur bəy, OPEC Plus açıqlama verdi ki, təklifi artıra bilməyəcək və bundan sonra neft qiymətlərində artım görürük, artım tendensiyası başladı. Çünki ötən həftələrdə azalma artım bir-birinə əvəzləyirdi, volatilliyi müşahidə olunurdu, sizin də dediyiniz kimi. İndiki mərhələ üçün OPEC Plus'un bu açıqlamasından sonra neft qiymətləri ilə bağlı vəziyyət necə dəyişə bilər? Ümumiyyətlə hesab edirəm ki, bu müddət ərzində bu volatillik davam edəcək. Yəni ki, bunun əsas səbəbi də baxda qeyd etdiyim kimi müharibədir. Digər tərəfdən həmsinin paralel olaraq biz dünya iqtisadiyyatında müəyyən bir geriləməni də müşahidə edirik. Yəni ki, baxmayaraq ki, əvvəlki, belə deyərdim ki, proqnozlarda daha pozitiv iqtisadi artımla bağlı məlumatlar açıqlanmışdırsa, amma hal-hazırda biz bəzi ölkələrdən, xüsusilə inflyasiyanın çox yüksək olması ilə bağlı olaraq, eyni zamanda Avropanın qarşılaşdığı bəzi çətinliklərlə bağlı olaraq və Rusiya olan münasibətlərin korlanması, Rusiya qarşı olan sanksiyalar ona səbəb olur ki, yəni dünya iqtisadiyyatında əvvəlki proqnozlar müəyyən mənada azaldılıb. Eyni zamanda həmçin burada xüsusi olaraq mən biraz gündəmdən qırağda qalan Çin də xüsusi olaraq vurğulamaq istəyirəm. Çünki bilirsiniz ki, son dönəmlərdə Çində, Şanxayda, yəni əhalisi kifayət qədər çox olan bir ərazidə, yəni lockdown tətbiq olunur və bu lockdownun da əslində müəyyən bir təsirləri olmuşdur neftin qiymətinin müəyyən mənada düşməsinə. Amma OPEC-in bu açıqlamasından sonra, bəli, əslində qeyd edim ki, OPEC-in açıqlaması gözləniləndir. Çünki OPEC Rusiya ilə yəni, olan münasibətlərini tam olaraq korlamaq istəmir. O baxımdan əvvəl də qeyd etdikləri kimi onlar özlərinin bəyan etdikləri
belə deyərdim ki, plana uyğun olaraq neftin hasilatını yəni artırırlar. Və neftin hasilatının artırılmasında da ilk olaraq iqtisadi göstəriciləri nəzərə alaraq qərar verirlər. Və təbii ki, hesab etdikdə ki, neftin artırılması onlara müəyyən bir pozitiv bir nəticə verməyəcək. Onda həmin neftin artırılması məsələsindən yan keçirlər. Ümumiləşdirsə, yəni biz bu müddət ərzində neftin qiymətlərində volatillik müşahidə edəcəyik, amma proqnozlara gəldikdə hesab edirəm ki, bu il ərzində neftin orta qiyməti, yəni 100 dollar üzərində olacağı gözlənilir və əvvəlki yəni proqnozlarıma da uyğun olaraq yəni üzərində duraraq qeyd edə bilərəm ki, yəni əgər gələcəkdə və daha doğrusu qısa bir müddət ərzində Avropa ölkələri Rusiyadan neftin və qazın almasına tam olaraq imtina etmiş olarlarsa və bu xəbər də çıxmış olarsa hesab edirəm ki, biz neftin qiymətlərində çox yüksək yəni, ilerləyişlər görə bilərik. Və Seymur bəy, yeri gəlmişən hal-hazırda bütün markalardan olan neftdə biz bahalaşma görürük. Brent 112 dollara, WTI isə hər barel üzrə 107 dollara təxminən satılır və ekspertlərin proqnozlarına görə artıq bu həftədən Rusiya-Ukrayna müharibəsi də yeni bir savaşı müşahidə edəcəyik və yeni mərhələyə artıq qədəm qoyub. Bu xaosu nəzərə alsaq, neft, qaz, əmtəə bazarlarında biz nəyə görə biləcəyik? Biz yenə də qeyd edirəm, volatillik, ancaq volatillik müşahidə olunacaq. Yəni, bu volatillik qiymət artımında, qiymətlərin artması və düşməsi ilə müşahidə oluna bilər. Daha çox vəziyyət gərginləşsə bu qiymətlərin düşməsinə yox. Hesab edirəm ki, həm qazın, eyni zamanda neftin qiymətinin müəyyən mənada yəni artmasına gətirib çıxarda bilər. Çünki bilirsiniz ki, əvvəlki aylarda da yəni Amerika Birləşmiş Ştatları hətta baxmayaraq ki, axırıncı dəfə də yəni elan etdi ki, növbəti 6 ay ərzində öz ehtiyatlarından çıxardıb yəni nefti satacaq ki, onun neft satışını həyata keçirəcək ki, inflyasiyanın qarşısını müəyyən mənada ala bilsin. Bu onun neçənci cəhdidir, amma buna baxmayaraq bu cəhdlər hələ ki müəyyən bir nəticə vermir. Çünki neftdə olan tələbatı tam olaraq yəni qarşılamaq mümkün deyil və bunun təbii ki müəyyən bir alternativ yollarını tapmaq təbii ki müəyyən bir zaman alır ki, bu zaman qarşılığında da yəni biz neftin qiymətlərində bayaq da qeyd etdiyim kimi müəyyən bir yüksək qiymətlər yəni müşahidə etmiş olacağıq. Eyni şeyi qaza da aid edə bilərəm. Bilirsiniz ki, qaz hasilatında, yəni Rusiyanın satışında Rusiyanın rolu böyükdür və xüsusilə də Avropa ölkələri demək olar ki, müəyyən mənada Rusiya qazından asılıdırlar. Ona görə də ondan yəni imtina etmək biraz çətindir. Ona görə də hesab edirəm ki, bu məsələ və Rusiyada baş verən proseslər və eyni zamanda bu müharibədə bu qısa müddət zaman ərzində, yəni qazın qiymətinə də qiymətinə təsir edən əsas amil olacaq. Seymur bəy, qeyri-müəyyənliklər artır, inflyasiya göstəriciləri də yüksəlməyə doğru gedir. Bu həftə ərzində həm Birləşmiş Ştatların, həm Avropa Mərkəzi Bank sədrlərinin açıqlamaları, çıxışları da gözlənilir. Bunlar da müəyyən dəyişiklik edə bilər bazarlarda ümumilikdə. Qızılın qiyməti isə qeyri-müəyyənliklər fonunda artmağa davam edir. Qızılın qiyməti hansı belə deyim, maksimuma çata bilər? Siz əslində qızıl gözlənilənlərdən fərqli olaraq əslində bu il deyərdim ki, daha yüksək bir göstərici, qiymət göstəricisinə malik oldu və bunu da bayaq da siz qeyd edədiyiniz ki, bunun əsas səbəbi müharibə məsələsidir. Çünki bu qeyri-müəyyənliklər birbaşa olaraq investorları qızıla yönəlməyə vadar edir və təbii ki, hər dəfə bu müəyyən bir mənfi xəbərlər çıxdıqda, həm iqtisadi artımla bağlı, eyni zamanda müharibənin daha da sərtləşməsi ilə bağlı xəbərlər, bunlar birbaşa olaraq investorların qızlı olan tələbini artırmağa səbəb olur ki, bu da qızılın qiymətinə təsir edən əsas amildir. Amma hesab, burada başqa bir məqam da var ki, yəni bəziləri əslini indi dilə gətirməyə başlayıb ki, müharibə daha uzun müddətli ola bilər. Yəni hətta bəziləri əvvəl proqnozlaşdırırdısa ki, bu bir iki ay ərzində yekunlaşacaq. Amma mən Avropa ölkələrinin bəzi nümayəndələrindən, prezidentlərindən və eyni zamanda məlumatlı olan şəxslərdən belə deyərdim ki, verilən açıqlamalardan belə bir mənzərə aydın olur ki, bu müharibə hələm il və yaxud illərlə də davam edə bilər. Yəni, o baxımdan hesab edirəm ki, bu volatillik hələn bir müddət ərzində də davam edəcək və bu volatillik eyni zamanda qızılın qiymətlərinə də təsir edə bilər. Yəni, istisna deyil. Yəni, bu 2000 və 2000 üzərində yəni, müəyyən bir qiymətləri də görə bilərik. Amma bunun üçün təbii ki,
son münasibətlərin və xüsusilə də hesab edirəm ki, Avropa ilə Rusiya arasındakı münasibətlərin bundan sonra daha da sərtləşməsi, belə deyərdim ki, pisləşməsi lazımdır ki, bu öz təsirini bazarlara göstərmiş olsun. Qızıl eyni zamanda Birləşmiş Ştatlarda inflyasiya təzyiqləri fonunda da bahalaşır. Mən eyni zamanda valyuta birjalarıyla bağlı sualı ünvalamaq istəyərdik. Dollar bütün əsas valyutalara nisbətən dəyər qazanır. Amma rubla müqayisədə ucuzlaşır. Mən. Maraqlı məqam da ondan ibarətdir ki, avroda rubla müqayisə etsə 2%-dən çox bahalaşıb. Bütün bunlar sizə nə deyir? Bilirsiniz ki, bu Amerika Birləşmiş Ştatlarında, yəni biz əvvəlki həftələrdə də bu ilə bağlı müzakirə aparmışdıq. Sırf Mərkəzi Bankın gözləntilərindən asılı olaraq biz növbəti etaplarda, yəni dolların bərkiməyini yəni gözləyirdik. Çünki bilirsiniz ki, Amerikada, ümumiyyətlə bütün Avropa ölkələrində, eyni zamanda inkişaf etmiş ölkələrdə biz inflyasiyada son, belə deyərdim ki, 10 illiklərin çox yüksək bir rəqəmlərini müşahidə edir. Yəni Amerika Birləşmiş Ştatlarında son inflyasiya göstərisi 8,5% açıqlanıb. Məsəl üçün Avropada bu göstərici 7,5% illik göstəricidir. Səhv etmirəmsə, Böyük Britaniyada 7% civarında açıqlanıb və s. Yəni Bu inflyasiya göstəriciləri kifayət qədər yüksək rəqəmlərdir və ona görə də hesab olunur ki, Amerika Birləşmiş Ştatları Mərkəzi Bankı Federal Ehtiyatlar Sistemi yəni məcbur olub faiz dərəcələrini daha aqressiv şəkildə qaldıracaq. Və bu mesajları da artıq verib və bazar artıq may ayına faizlərin 0,5% qaldırılacağını proqnozlaşdırır və gözləyir. Bütün bunlar fonunda təbii ki, dolların bahalaşması gözləniləndir. Amma bunun fonunda, bəli, qeyd etdiyiniz kimi, digər valyutalarda biz müəyyən bir düşüş müşahidə etmiş oluruq. Amma müəyyən valyutalar var, xüsusilə də yəni, rubulla bağlı məsələ biraz buna xüsusi olaraq yanaşmaq lazımdır. Çünki əvvəl də qeyd etmişdim ki, yəni, rubulda vəziyyət belədir ki, xarici investorlar bazardan çıxıb və hal-hazırda ancaq rubulun tənzimlənməsi daxili imkanlar hesabına, yəni, belə deyərdim ki, Rusiya Mərkəzi Bankına nisbətən asandır. Digər tərəfdən rublun möhkəmlənməsinə səbəb olan əsas amillərdən biri də ondan ibarətdir ki, görürük ki, bəzi tərəfdaşlarla, yəni istəyir, əvvəllər də qeyd etdiyim kimi, istəyir Türkiyə olsun, istəyir bəzi Avropa, düz tək Türkdür, amma bəzi Avropa ölkələri olsun və yaxud Çin olsun, qonşu ölkələr və yaxud onlarla müəyyən ticarət mübadiləsi rublundan həyata keçirilir. Yəni biz bununla bağlı açıqlamaları, yəni medialarda müşahidə etmiş oluruq. Bu da təbii ki, rublun müəyyən mənada kursuna pozitiv təsir edən amildir. Amma hesab edirəm ki, yəni bərkisə belə rublun 70-lərdən aşağı bərkəcəyini yəni proqnozlaşdırmıram. Çünki bu o qədər, belə deyərdim ki, Rusiyanın özünün də maraqlarında olan bir məsələ deyil. Və uzun müddətli proqnozlar da, yəni əvvəl də qeyd etmişdim ki, uzun müddətli proqnozlar təbii ki, müharibənin nava qurtaracağından asılıdır. Və rublda təbii ki, biz yenə də hesab edirəm ki, uzun müddətli perspektivdə yəni dalğalanmalar və qalxmalar müşahidə edə bilərik. Xüsusilə vurguladınız ki, dünyada inflyasiya göstəriciləri yüksəlməyə doğru gedir və bir çox ölkələr bundan ciddi şəkildə əziyyət çəkirlər. Türkiyədə də inflyasiya göstəricilərinin nə qədər yüksək olması ilə bağlı xəbərləri dəfələrlə təqdim etmişik, amma son nəticələrdən sonra nisbətən müsbət meyllər müşahidə olunur. Xüsusilə də inflyasiyanın azala biləcəyi ehtimalı var və Türk lirəsi də müəyyən mənada dəyər qazanmağa başlayıb. Türk lirəsinin taleyi necə ola bilər? Türk lirəsi ilə bağlı hesab edirəm ki, ümumiyyətlə qeyd edim ki, belə deyərdim ki, Amerika Birləşmiş Ştatlarında başlayacaq faiz artımları bütün inkişaf etmişdə olan ölkələrin valyutalarına müəyyən mənada təsir etmək iqtidarındadır. Amma belə deyərdim ki, Türkiyədəki vəziyyət isə və xüsusilə də inflyasiyanın yüksək olmasının belə deyərdim, müəyyən səbəbləri var. Ən əsas səbəblərdən ondan ibarətdir ki, həm gözlənilən kimi bəzi məhsullar xaricdən alınır. Baxmayaraq ki, belə deyərdim, yekun məhsul Türkiyədə olursa, yəni ara məhsullar xarici ölkələrdən alındığı üçün o da öz istehsal olunan məhsulların qiymətinə müəyyən mənada öz təsirini göstərmiş olur. Digər tərəfdən də xüsusilə də neftin qiymətinin yüksək olmasıdır ki, bilirdi, yəni Türkiyə yanacağı adətən xaricdən alır və bunlar da öz təsirini birbaşa olaraq istehlak səbətində özünü birbaşa olaraq göstərmiş olur.
Ümumiyyətlə, lirə ilə bağlı proqnozlarım hesab edirəm ki, yəni, müəyyən koridorda yəni, biz onun dəyişməsini müşahidə edə bilərik. Yəni, hesab edirəm ki, bir aralıqda qalmaqla, yəni, hal-hazır ki, yəni, bir aralıqda 14 civarı ilə, yəni 15 civarı arasında oynaya bilər. Amma Mərkəzi Bankın qərarından da bəzi addımlar asılı olacaq. Çünki inflyasiyanın yüksək olmasına baxmayaraq faizlərin azaldılması həyata keçirilmir. Amma mənim gözləntilərim ondan ibarətdir ki, ola bilsin ki, bir müddət faizlər sabit qaldıqdan sonra yəni faizlərin artırılmasını biz müşahidə edə bilərik. Çünki bu Mərkəzi Bankı məcbur edə bilən bir addım ola bilər və hesab edirəm ki, bu addıma gediləcəyi halda ola bilsin ki, bu inflyasiya müsbət bir təsir də göstərmiş olsun. Təşəkkürümüzü bildirik Seymur bəy, sizə minnətdarıq studiyamıza gəldiyiniz üçün və maliyyə bazarlarındakı vəziyyəti ekspertimiz şərh elədi. Hələ ki, həm qızılın, həm neftin, həm də digər əlvan metalların qiymətində artım müşahidə olunur və avroda dollara nisbətdə dəyər itirir, dollar güclənməkdə davam edir, TL isə nisbətən dəyər qazanır. Amma maraqlıdır ki, bazarlardakı, birjalardakı, dünya iqtisadiyyatlarındakı qeyri-müəyyənlik, Birləşmiş Ştatlarda inflyasiya göstəriciləri, eyni zamanda Rusiya-Ukrayna artan müharibə gərginliyi fonunda biz əsasən indekslər və səhmlərdə nəzərə çarpacaq bir dəyişiklik müşahidə edirik. Birləşmiş Ştatların demək olar bütün indeksləri, həm Dow Jones, DAX, FTSE 100 və digər indeksləri əsasən qırmızı zonadadırlar, yəni eniş nümayiş etdirirlər. Səhmlərə gəlincə həm Tesla, Apple və digər şirkətlərin də səhmləri kəskin ucuzlaşıb. Yalnız Rusiyanın səhmləri yaxşı zonadadır, əsasən bahalaşmağa meyillidirlər. Bəli, yeni xəbərlər də var, onları da təqdim edək. Xüsusilə Rusiya-Ukrayna müharibəsi ilə bağlı və Luqansk vilayət administrasiyasının sədrindən bir açıqlama var. Qeyd olunur ki, Rusiya Silahlı Qüvvələri Ukraynanın Luqansk vilayətinin Kremina şəhərinə daxil olublar və hazırda şəhərdə küçə döyüşləri gedir, evakuasiya mümkün deyil deyə açıqlamada vurgulanır. Bəli, xüsusilə də Luqansk istiqamətində vəziyyət gərgin olaraq qalır, hətta açıqlamaya əsasən küçə döyüşləri gedir. Rusiya-Ukrayna müharibəsi artıq 50 gündən çoxdur ki, davam eləyir və hələ də səngimək bilmir. Yeni xəbərləri də diqqətinizə çatdırırıq. Digər məlumatlar da var. Rusiya ordusu Ukraynanın Lviv şəhərinə də raket zərbələri indirib. Bununla bağlı vilayətin rəhbəri məlumat verir və məlumatda qeyd olunur ki, bu şəhərə 5 raket zərbəsi endirilib. Artıq müvafiq orqanların əməkdaşları həmin yerə yola düşüblər və daha ətraflı məlumat veriləcək. Ukrayna Prezident ofisində verilən məlumata əsasən Avropanın qədim şəhəri Lvovun mülki infrastrukturuna eyni anda 5 güclü raket endirilib. Medianın İnkişafı Agentliyindən də bir açıqlama var. Qeyd olunur ki, Medianın İnkişafı Agentliyinin yaradılmasının əsas istiqamətlərindən biri də jurnalistlərin iqtisadi müstəqilliyinin gücləndirilməsinə dəstəyin göstərilməsidir və həmçinin vurgulanıb ki, bununla bağlı media tərəfindən bir sıra təkliflər hazırlanıb. Hazırda təkliflərlə bağlı aidiyyəti strukturlar tərəfindən araşdırma aparılır. Yəqin ki, araşdırmalar sonlandıqdan sonra lazımı tədbirlər də görüləcək. Qısa şəkildə bir xəbəri də diqqətinizə çatdıraq ki, Milli Məclisin sədri Sahibə Qafarova Gürcüstana da səfər eləyəcək. Və Türkiyə ilə bağlı bir xəbərimiz var. Biraz əvvəl bunu biz sizə təqdim etmişdik. Türkiyə İraqın şimalında yeni antiterror əməliyyatlarına artıq başlayıb. Bununla bağlı bu ölkənin Milli Müdafiə Naziri Hulusi Akar artıq açıqlama vermişdir və qeyd olunub ki, pəncə kilit əməliyyatlarına artıq başlanılıb. Nəticələr nədən ibarət olacaq? Türkiyəyə bağlantı edəcəyik və hərbi ekspertlə müzakirəmiz olacaq biraz sonra. Və əlbəttə ki, bu məsələni gündən də saxlayacaq. Türkiyədən hərbi ekspertlə bağlantımız olacaq, amma ondan öncə həftənin hava proqnozuna nəzər yetirəcəyik. Bu həftə hava necə olacaq? Bizi günəşli, yoxsa yağışlı hava gözləyir? Bu haqda məlumatı Leyla Rəhimli verəcək. Leyla, hər vaxtın xeyir olsun. Salamlayırıq səni. Salam, Leyla. Hər vaxtınız xeyir, Rəsim və Çınarə, sizi və tamaşaçılarımızı yeni bir iş həftəsindən salamlayıram.
Bəli, ötən həftə havanın temperaturu bir qədər aşağı idi və külək müşahidə olunurdu. Təbii ki, ənənəvi olaraq küləyin fəsadları da özünü göstərdi. Təbii ki, bu bölgələrdə daha çox baş verirdi bu fəsadlar, amma hazırda havanın temperaturunun bir qədər qalxdığını müşahidə edirik. Belə ki, hazırda Bakıda 15 dərəcədir havanın temperaturu. Bir qədər külək müşahidə olunur, amma istəyirdik ki, həftənin ilk iş günlərində havanın temperaturu necə olacaq? Bu barədə bizə Gülşad xanım məlumat versin. Gülşad xanım, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Bəli, artıq səhər saatlarından paytaxtda mülayim cənub küləyinin əsməsi müşahidə olunur. Bugün və sabah paytaxtda yağmur sava şəraiti gözlənilir. Lakin ara bir güclənən cənub qərb küləyinin üstünlüyü olacaq. Və havanın temperaturu günortə saatlarında 19 dərəcəlik isti olacağı gözlənilir. Eləcə də bölgələrdə də, yəni həftənin ilk iş günü bugün və sabah yağmursuz hava şəraiti olacaq. Səhər saatlarında bəzi dağlıq-təpəli rayonlarda duman olacağı istisna olunmur. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu mərkəzlərin rayonlarında 22-26 dərəcəlik, dağlarda isə 5-10 dərəcəlik isti olacaq. Gülşad xanım, əlavə olaraq bu havanın ani kəskin dəyişməsi, yəni güclü küləyin müşahidə olunacağı proqnozlar arasında var? Belə ki, ilkin məlumatlara görə, yəni bu gün və sabah ölkə arasında hava şəraitində mühüm bir dəyişiklik gözlənilmir. Mülayim cənub küləkləri əsəcək və yağmursuz hava şəraitidir. Lakin 20-si axşam bəzi yerlərdə yağış yağacağı ehtimal olunur. Təşəkkür edirik, çox sağ olun. Bəli, Rəisin və Çinarə, hələlik bizim buradan çatdıracaqlarımız bundan ibarətdir. Tamaşaçılarımızı da bir daha növbəti günlərə bağlı xəbərdarlıq edərdik ki, əyinlərini qalın eləməyi unutmasınlar. Təşəkkürümüzü bildiririk. Leyla, sənə minnətdarıq. Əsas məsələ ondan ibarətdir ki, 20-sinə kimi yağış gözlənilmir və bugünlərin, belə deyim, zövqünü çıxara bilərlər. 20-sindən sonra isə bəzi yerlərdə Gülşad xanım söylədi ki, yenidən yağış olacaq. Bəzi yeni xəbərlər də var, onları da diqqətinizə çatdırırıq. İstərdik ki, elə Dövlət Gömrük Komitəsindən bir məlumatı ilkin olaraq sizə çatdıraq. Məlumatda qeyd olunur ki, Azərbaycan bu ilin 2 ay ərzində daha çox taxılı Qazaxıstan və Rusiyadan idxal edib və idxal olunan taxılı məhz 54% Qazaxıstanın hesabına düşür və bu ölkədən idxal edilən taxıl və taxıl məhsulları ümumiyyətlə 82 min ton və yaxud da 27 milyon dollar dəyərində olub və əsas yeri məhz bu ölkə tutub. Amma bir məlumatda bir az əvvəl biz sizin diqqətinizə çatdırdıq. Artıq bu aydan etibarən Qazaxıstanın Kənd Sərfatı Nazirliyi taxıl ixracına məhdudiyyətlər tətbiq edir. Bundan sonra nə baş verəcək? Yəqin ki, növbət saatda biz bunu danışacaq. Anamanın da bir açıqlaması var. Aprelin 11-dən 16-sına qədər Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan mina təmizləmə əməliyyatları zamanı piyada əleyhinə 59, tank əleyhinə 66 mina və 297 partlamamış hərbi sursat araşdırılaraq, daha doğrusu aşkarlanaraq zərərsizləşdirilib və Anamanın məlumatını da təqdim elədik. Rusiya bankların nağd valyuta satışına artıq icazə verilib. Bununla bağlı bir xəbər qısa olaraq biz sizə çatdıraq. Rusiya Mərkəz Bankı məlumatı verib və təqdim edib deyib ki, aprel ayın 18-dən, yəni bugündən etibarən ölkədəki banklara nağd xarici valyuta satmaq icazəsi artıq bərpa olundu. Görək bundan sonra rublu məzənnəsi hara gedəcək? Necə dəyişəcək? Əlbəttə ki, təqdim eləmək istədiklərimiz ikinci hissədə bunlardan ibarət idi. Verilişimizin üçüncü hissəsində iqtisadi mövzular ətrafında yenə də müzakirəmizi davam etdirəcəyik. Odur ki, bizi izləməyi unutmayın. Az sonra isə AR24-də xəbərlər buraxılışını izləmək şansınız olacaq.